WhatsApp və Instagram hazırda əl çatmazdır. Platformaların web saytlarında da problemlər var. Zaman-zaman çökmələr ilə hamımızı üzən Facebook tətbiqləri son bir neçə dəqiqədə yenidən çökdü. Facebook hələ bu mövzuda bir açıqlama verməyib. WhatsApp-ın paylaşdığı bir şərhdə bəzi insanların hazırda WhatsApp ilə bağlı problem yaşadığını bilirik. Hər şeyi normal vəziyyətə gətirmək üçün çalışırıq və ən qısa zamanda yeniləyəcəyik. Səbriniz üçün təşəkkür edirik. İfadələrdən istifadə etdi.